ziyalılara ikicə maddəsi var. Deməli, dollar kəsmək, saxta pul kəsmək, bir də FETÖ. Bundan başqa bunlar maddə bilmir. Daha o qədər rəngarəng cinayət prosessual məcəlləsində o qədər maddələr var ki, bunlar beyinlərini çatladı. Bunlardan bir sambalı şeyi ortalığa qoya bilmirlər. Tutuquşudur da. Bu yaxında bir alimi də Türkiyədən Fazil Qasımov. Gənc alimdir. O həm iqtisadiyyat elmləri üzrə fəlsəfə doktorudur, həm hüquq elmləri üzrə fəlsəfə doktoru. Elə ona da eyni maddəni qoydu. Bunlar elə tutuquşudur da, ancaq saxta pul kəsmək, bir də FETÖ. Daha başqa şey bilmirlər. Bu ikicə maddəni əzbəriklər, bu hakimiyyətdəkilər çox gülüncdür. Allah, tutuquşu, daha nə? Ayrı şey bilmirlər, daha ayrı şeyləri. Ve şikayet kısmen təmin olunaraq Nərmanov Furayan məhkəməsinə geri qaytarıldı. Ondan əlavə olaraq Qubat bəyin artıq ailə üzvləri ilə görüşə icazə veriblər. Rəsmi müstəntiqin qərarı var. Eyni zamanda telefon danışığı da 30 iyul tarixdə 2023-cü ildə götürülüb. Ailə üzvləri ilə görüşsə, deməli 15-i müstəntiqin qərarına əsasən 15-i avqust 2023-cü il tarixdə artıq o qadağalar götürülür. İndi qismən təmin olunan ailəni görüşdür? Xeyr, qismən yox. Ümumiyyətlə, məhkəmə nəzarəti qaydasında icraata götürməkdən imtina eləmişdi. Həmin qərar ləğv olunaraq yenidən baxılması üçün Nərmanov rayon məhkəməsinə göndərildi. Bugün axşam? Bugün, indi. Hansı ki gün qərar elan olundu, həmin apellyasiya məhkəməsinin qərarı ilə Nərmanov rayon məhkəməsinin qərarı ləğv edildi və bizim apellyasiya şikayəti qismən təmin olundu. Çünki həmin apellyasiya şikayətində göstərilmişdi ki, Nərmanov rayon məhkəməsi bizim icraata götürməmək haqqında, məhdudiyyətlə bağlı icraata götürməmək haqqında qərarı qanunsuz olub. Məhkəmə onunla apellyasiya məhkəməsi razılaşdı və həmin qərarı ləğv etdi. Artıq telefon danışıqlarına məhdudiyyət bərpa olunub, görüşlə də məhdudiyyət ləğv olunub. Yəni, istintaq tərəfindən ləğv olunub, ayın 15-dən ləğv olunub. Artıq sabahdan ailə üzvlərinə görüşmək olacaq. Özünü necə hiss edildi Qubat bəy? Özü, mən dünən onunla görüşdüm. Səhhətində, yəni xroniki onda qan təzyiqi var, təbii ki, şəkər var. Yəni, o məsələlər psixolojiyə təzyiqdə olunub. Saxlama şəraitində əlbəttə, saxlama şəraiti qapalı şəraitdədir, ondan xəstə xroniki xəstədir, o nə ola bilər? Ciddi xəstədir, xroniki xəstəlilərdir, isti havalardır, havalanma sistemi yoxdur. Dərmanlar da elədir, verilmir. Dərmanlar verilir, dərmanlar verilir. 8 dərmandır, onlar verilir. Soyduca saxlanır, vaxtı-vaxtında verilir. Dərmanların verilməsində problem yoxdur. Amma saxlama şəraiti təbii ki, həm istilər, həm havalanma sisteminin olmaması, bir tərəfində həm qan təzyiqi, şəkərin yüksəyi, onda ciddi problemlər yaradır. Həm də ki, eyni zamanda onun daha çox bizi narahat edən məsələ onun taz damarının genişlənməsidir. Tibbi müayinədən keçiriləcək? Bəli, təbii ki, indi o məsələlər gündəmdədir. Biz onu vəsadətlər verəcəyik ki, çalışacaq ki, o məsələlər gündəmdə qalsın və səhətindən bağlı məsələlərlə alabədər adımlar atılsın. Bugün növbəti məhkəmə var, sağ ol. 16-da. Bu məsələdə biraz qaranlıqdır, çünki biz onu dəqiqləşdirəcəyik. Çünki istintaq elə bir məlumatı yoxdur. İndi biz Zübeydə xanım yəqin ki, o vəsadəti verib. Onunla nə ilə bağlıdır, onu biz dəqiqləşdirəcəyik. Təşəkkür edirəm. Zübeydə xanım, qolunda birlik var mı? Yox, Zübeydə xanım yox, Şəhla xanım iştirak edəcək. Mən onu deyə bilərəm ki, Qubat bəy tamam kamal saxta bir maddə ilə həbs olunubdur. Bu yumşalma zad, bunlar hamısı belə ötəri şeylərdir. Ən başlıcası Qubat bəy pul kəsmək, saxta pul kəsmək iddiamı ilə bağlı həbs olunubdur. Bu məsələnin Qubat bəyə heç bir aidiyyəti yoxdur. Yəni, bəri başdan ictimaiyyət bilməlidir, jurnalistlər bilməlidir ki, ittiham özü başdan ayağa saxtadır və bu ittihamla Qubat bəyi həbsdə saxlamaq qanunsuzdur.
Çünki bu saxta pul kəsməklə Qubad bəyin statusu arasında, şəxsiyyəti arasında, ziyalılığı arasında heç bir əlaqəsi yoxdur. Bunu bir qayda olaraq restivistlər, zatlar edirlər, belə əməllərlə məşğul olurlar. London İqtisadiyyat Məktəbinin professorun saxta pul kəsməkdə ittiham edilməsi bu Guinness'in rekordlar kitabına düşməsi kimi bir şeydir və ona görə də Qubad bəyə dəstək verənlər, onun azadlığını tələb eləyənlər ilk növbədə onun haqqında saxta məhkəmə hökmünün ləğvinə çalışmalıdır. Bu tamamilə saxtadır. Hətta o qədər saxtadır ki, Qubad bəyə qarşı böhtən kampaniyasında iştirak edən hökumət və yandaş media belə bu saxta pul kəsməklə bağlı bir kəlmə bir şey yazmış. Amma son günlər onlar FETÖ ilə əlaqədar FETÖ ilə çünki o ittiham o qədər absurddur ki, bunu müzakirəyə belə çıxartmırlar. FETÖ ilə bağlı Qubad bəyə rəsmi ittiham elan edilmədiyi halda mətbuat onu FETÖ ilə bağlı həbs olunur. Bir neçə millət vəkili bu istiqamətdə deməli böhtən kampaniyasında iştirak edibdir. Bu təqsirsizlik deməli prezumpsiyasının pozulması deməkdir və böhtən xarakteri daşıyır. Hələlik Qubad bəy bu saxta ittihamla, ya pul kəsmə ittihamı ilə deməli həbsdə saxlanılır. Onun FETÖ şəbəkəsi ilə və yaxud da ki FETÖ çetesi ilə bağlı hər hansı əlaqələri barədə məhkəməyə bir şey çıxardılmıyor. Cəmil bəy, BMT-dən son qərar gəldi, Qubad bəyin azad olması. Bunun bir hərəngi bir effekti olacaq mı? Hakimiyyət Birləşmiş Millətlər Təşkilatı dünyada insan hüquqlarının qorunması baxımından əsas təşkilatlardan biridir. Çünki orada insan haqları komissiyası var, komissarlığı var və həmin komissarlıq avtoritar rejimlərdə və özəlliklə bütün dünyada pozulmuş insan hüquqlarına münasibət bildirir. O cümlədən açıq şəkildə, özdəki diqqət yetirirsinizmi? Orada Qubad bəyə hansısa bir rəhm edilməsindən, nə bilim, nəyinsə yumuşaldılmasından söhbət getmir. Qəti şəkildə azad edilməsindən söhbət gedir. Eyni zamanda beynəlxalq aləmdən alınan rəylərin hamısında söhbət Qubad bəyin dərhal azad edilməsindən söhbət gedir. Bu, akademik dairələrin çıxışlarında da, müraciətlərində də, Avropa Birliyinin deməli açıqlamasında da, Dövlət Departamentinin açıqlamasında da söhbət bundan gedir. Ziyalılara ikicə maddəsi var. Deməli, dollar kəsmək, saxta pul kəsmək, bir də FETÖ. Bundan başqa bunlar maddə bilmir. Daha o qədər rəngarəng cinayət prosessual məcələsində o qədər maddələr var ki, bunlar beyinlərini çatladı. Bunlardan bir sambalı şeydə ortalığı qoya bilmirlər. Tutuquşudur da. Bu yaxında bir alimi də Türkiyədən Fazil Qasımov. Gənc alimdir. O həm iqtisadiyyat elmlər üzrə fəlsəfə doktorudur, həm hüquq elmləri üzrə fəlsəfə doktoru. Elə ona da eyni maddəni qoydu. Bunlar elə tutuquşudur da, ancaq saxta pul kəsmək, bir də FETÖ. Daha başqa şey bilmirlər. Bu ikicə maddəni əzbəriklər, bu hakimiyyətdəkilər çox gülüncdür. Allah, tutuquşu, daha nəyə? Ayrı şey bilmirlər, daha ayrı şeyləri. İttifak edir bu haqda danışılıb, absurd bir həbsdir, yəni heç bir əsası olmayan, hətta İlham Əliyevin indiyənə qədər atdığı adımlara rəğmən, qanunsuz atdığı adımlara rəğmən bu absurd görünür. Yəni, o cür bir şəxsiyyəti, tanınmış alimi, mədəni bir insanı, şəxsiyyəti pul kəsməkdə, saxta pul kəsməkdə ittiham edib həbs atmaq absurddur. Özləri də fərqindədirlər, lap gülüncdür. İstənilən halda, yəni fərqi yoxdur, tanınmış adam olsun, qeyri-tanınmış adam olsun, saxta ittihamlar hamısı gülüncdür. İstəyir narkotiklə şərrəsin, sər xuliqanlıqla. Amma Qubad bəyin tanınmış, dünyada tanınmış, sözün həqiqi mənada bir xadim olması, alim olması bu məsələnin mahiyyətini daha açıq ortaya qoyur. Və dirənib və baxın, beynəlxalq baskılar davam edir. Bu həftə ərzində də yenə növbəti baskılar gəldi. Həm BMT-nin İnsan Hüquqları Komitəsi Qubad bəyin azad edilməsini tələb elədi. Həm Dünya Demokratiya Hərəkatı Qubad bəyin azad edilməsini tələb elədi. Mən
Bilirəm ki, bu baskılar devam edəcək, xüsusən payızda. Çünki indi bir sıra belə deyək də, mərkəzlər, təşkilatlar, qruplar sözünü deyiblər, bəyanatlarını veriblər, tələblərini səsləndiriblər və hakim üçün sanki fikirləşmək üçün vaxt veriblər. Həm də qərbdə bu dəqiqə bir tətil dövrüdür. Mən düşünürəm ki, payızda həmin mərkəzlər, təşkilatlar, dövlətlər bir də öz mövqeyinə qayıdacaqlar, öz dedikləri sözləri xatırladacaqlar. Mən yenə o fikirdəyəm ki, İlham Əliyev Qubad bəyi uzun müddət həbsə saxlaya bilməyəcək. İndi biraz istintaq müddəti altında saxlaya bilər. Bax belə, gözləntimiz elədir. Təəssüf ki, cəmiyyətimiz o güclə deyil ki, İlham Əliyevi geri addım atmağa məcbur etsin. Amma sevinirici tərəfi odur ki, bu məsələnin cəmiyyət bütövlükdə Qubad bəyi müdafiə edir, onun haqsız olduğunu qəbul edir, İlham Əliyevin bu şəxsiyyəti şərif həbs atdığını qəbul edir. Bu məsələnin yaxşı tərəfidir. Çünki elə cəmiyyətlər var, həqiqəti də bilmirlər və tutaq ki, fəal meydanda olmasa da belə öz aralarında da həqiqəti müdafiə edə bilmir. Amma bizim cəmiyyət bu sahədə çox belə deyək, irəlidədir, bu sevindirir ki, həqiqət hissi, ədalət hissi cəmiyyətdə var. O ayrı məsələ ki, hələ cəsarət mərhələsinə yüksələ bilməmişik, amma həqiqəti dərk etmək, qəbul etmək, onu müdafiə etmək mərhələsində xalqımız çox yaxşı bir varmaz göstərir. Hüseyin Məlik, Demokratiya və Rifa Partiyasının dar heyətinin üzvü, həm də Qubad bəyin müşaviri. Buraxılma ehtimalını mən məhkəmə qaydasında həll olunduğuna inanmıram. Çünki İlham Əliyev Azərbaycanda məhkəmənin üstünü tam ləğv edib. Mən əmşə demişəm, yenə deyirəm, məhkəmə hakimlərinin heç yekmüdürə qədər səlahiyyətləri yoxdur. Sadəcə kontor rolunu oynayırlar. Prezident aparatından gələn tapşırıqları məhkəmə hakimlər ancaq rejestrasiya eləməklə məşğuldurlar. Nə qərar gəlirsə, onu da rejestrasiya eləyirlər. Və bu baxımdan götürəndə bugünkü məhkəmədən gözləntim heç nə yoxdur. Qubad bəyin saxlanma şəraiti ilə bağlı və orada pozulan hüquqlarla bağlı bugünkü apellyasiya məhkəməsi məhkəməsi olacaq və yəni bu günləri ev tutağına buraxılması ilə bağlı yəni bir şey yoxdur. Hüquqların bərpası ilə bağlıdır. Orada da hüquqları bərpa eləmək təsəvvür edin ki, Qubad bəy də əm şəkər, əm ürəyində problem olduğu bir halda orada demək olar ki, orada xata deyirlər də o qaldıqları yerə. Ora havanı elə bil ki, kənardan suyunu verirlər. Yəni orada hava çatışmamazlığı var, belə deyək də. Ona görə də xəstə adamın orada qalmağı çox, belə deyərdim ki, dəhşətli vəziyyətdir. Və bir də ki, üstə gəl, hüquqları ilə bağlı, hüquqlarının tam təmin olunmaması ilə bağlı olanda lap işgəncə olur. Mən hesab edirəm ki, bu işgəncələrə son qoyulmalıdır və İlham Əliyev özündə cəsarət tapıb Qubad bəyi azad eləməlidir. Bütün dünyada Azərbaycan kifayət qədər yəni Qubad bəyin həbsi ilə bir professorun, bir akademikin, bir dəyərli insanın həbsi ilə bağlı bütün dünyada Azərbaycan mən deyərdim ki, biabır oldu. Həm də Azərbaycan dövlətinə, Azərbaycan hakimiyyətinə utanc gətirici bir şeydir ki, Azərbaycanın dəyərli professoru içəridə oturur, rüşvət qurlar, korrupsiyanı edirlər, prezident aparatında oturur. Əliş Mehdi, ADR-in Ali Məclisinin üzvü və Səhiyyə Komissiyasının sədri. Azərbaycanda da ki, bilirsiniz, hüquq koma vəziyyətində reanimasiyadadır bu gün. Çox təəssüf ki, belədir. Biz bugünkü apellyasiyada Qubad bəyin yəni təcridxanada olan hüquqlarına görə apellyasiya verilibdir vəkillər tərəfindən. Yəni, dərmanlarının tam vaxtında verilməməsi, o şəraitin uyğun olmaması, ailə uşaqları ilə, övladları ilə normal, heç ümumiyyətlə münasibəti, əlaqə saxlamaması bu şeylər üçün biz də narahatıq, ailəsi də narahatdır. Yəni, hətta bu şeyə görə biz gəlib gediriksə, yəni bu şeylər də Azərbaycanda, Azərbaycanın bu məhkəmə, hüquq mühafizə orqanları, məhkəməsi, ədliyyəsi buna da əgər qısqançlıqla yanaşırsa, bu hüquq
müstəvisi demək olar ki, enib o bayaq dediyim kimi koma vəziyyətini yaşayırsa, reanimasiyadadırsa, biz nə deyək Azərbaycanına? Biz nə edə bilərik? Bilirsiniz, çox artıq bu hər şeyin bir həddi var da, bu qədər də olmaz da. Bu qədər də olmaz. Yəni bir insanın bir belə bir Qubad bəy kimi bir ziyalının, alimin ölkəni hansı səviyyədə bütün xarici dövlətlərdə, bütün o ən möhtəşəm təşkilatlarda bütün sivil dünyada Qubad bəy Azərbaycanı hansı səviyyədə təmsil edir? Tək özünü, ailəsini təmsil etmir ki Qubad bəy. Qubad bəy bütün Azərbaycanı təmsil edir. Qubad bəyin tanımayanlar artıq demək olar ki yoxdur. Məsələn o bir müsahibəsində bayraq bayramı günü olanda o öz bayrağını çıxartdı sumkasından ki mən ömür boyu özümlə bunu hara gedirəmsə bayrağı özümlə aparıram. Yəni bayraq Azərbaycanın bayrağıdır. Azərbaycanı təmsil etmək üçün. Və deyir mən bunu qürurla özümlə daşıyıram. Qubad bəy axı Azərbaycan üçün tək özü üçün olsaydı ailəsi üçün yaşasaydı, qohum-əqrəbəsi üçün yaşasaydı, Qubad bəy bugün öz işlədiyi yerdən heç Azərbaycana gəlməzdi də, heç bu boyda narahat da olmazdı, Azərbaycanın dərdini çəkməzdi, Azərbaycan problemlərini qaldırmazdı, Azərbaycanda uğurlanan pullar haqqında heç bir kəlmə də deməzdi, bugün də hədəfdə olmazdı. Amma öz ailəsi ilə yaşayardı, yəni hər halda Avropada, Amerikada, bu dünyanın həm siyasi mərkəzlərində Qubad bəy kimi insana bu bir professorun bilirsiniz orada necədir? Bizdəki kimi deyil. Orada bir professor istənilən dövlət müəssisəsinə, istənilən bir siyasi fiqura jest etməyə də bacarır. Onların sözü yerə salınmır. Xahiş etsə belə, nəysə bir xahiş etsə o mütləq yerinə yetirilir. Çünki belə bir insan, belə bir cəmiyyətdə yaşamış insan, o səviyyədə qəbul olunmuş insan dünya tərəfindən. Yəni, Azərbaycanda bu aqibətlə qarşılaşması bu çox acınacaqlıdır. Ona görə mən əvvəl, sözümün əvvəlində dedim ki, Azərbaycanda hüquq koma vəziyyətindədir, reanimasiya dövrünü yaşayır. Bu çox təhlükəlidir. Buna getməmək lazımdır. Bugün bunu mən İlham Əliyevə buradan müraciət edib deyirəm. Bu rəzalətə son qoymaq lazımdır. Çünki dövlət adına, xalq adına, hətta İlham Əliyevin öz adına bu bir rəzalətdir. O, istənilən bir tədbirlərdə mütləq ona qarşı bundan istifadə olunacaqdır. Bugün Qarabağ məsələsində, bax, bizə bu hüquqlara görə bizə qarşı ermənilər bir bu məsələlər kart blanş kimi istifadə edir. Bu məsələlər son qoymaq lazımdır.